öz qanları ilə tarix yazanları nə bizlər, nə də ki tarix unutmayacaq. Torpaqlar uğrunda ölən varsa vətəndir. Bəli, bu belədir. Və bu yolda şəhidlik zirvəsinə yüksələn İmşil rayon Aranlı kəndi sakini şəhid Gizir Teymurov Şaiq Vidadi oğlu Füzuli istiqamətində gedən qanlı döyüşlər zamanı şəhidlik zirvəsinə yüksəlib. Allahdan bir daha şəhidlərimizə rəhmət diləyirik. Sevgilim vardı.